Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiya ve mürselin. Amma ba'd. Mühterem Müslümanlar, ilk önce size selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dersimiz yine de Şeyhülislam İbn-i Teymiye'nin Hukmu Tarikus Salat adlı kitabın şerhi üzere olacak ve sonuncu 18. derste biz götürmüştük, kalmıştık o yerde ki, hansı ki eğer misafir olan, seferde olan, yani mekanın, böyle deyə də, mekanı tanımaz, bilmez, belə bir rəy var bəzi alimlerin, lakin əlbəttə ki burayı şazdır. Şaz nədir? Yəni, çoxluğun rəyinə müxalif olan. Yəni, əgər bir müsafir yəni, tanımadığı bir məkanda su tapa bilməzsə, o hətta namazın vaxtını keçirə də bilər. Bax, belə bir rəy var idi ki, bəzi məzhəb, yəni Şafii məzhəbi alimlərindən bir qisim, bəziləri burayı qeyd etmişlər, lakin Şeyhülislam İbn-i Teymiyyə, yəni Şafii alimlərinin belə bir şey deməsinə şək etdiyini deyir və indi qaldığımız yerdən kitabın şərhini davam edirik. Və bundan sonra müəllif Şeyhülislam İbn-i Teymiyyə Rahimahullah kitabın deməli, məndə olan nəşrində 128-ci səhifəsində elə, təbii ki, bu kitabın bir neçə nəşri vardır. Elə, 128-ci səhifədə buyurur ki, وَالْخِلَافُ قَوْلِ جَمَاعَةِ اُلَمَاءِ الْمُسْلِمِينَ مِنَ الْهَنَفِيَّ وَالْمَالِكِيَّ وَغَيْرِهِمْ Ha, deməli, dedi ki, həmin rəy ümumiyyətlə İmam Əhmədin və müsəlmanların məzhəblərindən, yəni Hənəfi və Maliki və başqa məzhəblərin rəylərinə müxalifdir. Yəni, belə bir fikir deyilməsi ki, bu da nədən ibarətdir ki, əgər tanımayan bir müsafir su tapa bilməzsə, elə o namazın vaxtını gecikdirə bilər. Yox, belə bir hökm qəribdir əslində, şazdır, belə deyək. Çünki həmin hal üçün təyəmmüm hökmü sabitdir. Yəni, bir adam, məsələn, su tapa bilmirsə, elə nəzdində su yoxdursa, nə edə bilər? Təyəmmüm edə bilər. İslam dini, əlhəmdülillah, Allah-u Teala müsəlmanlar üçün elə xəfiflətmişdir hökmü, yüngülləşdirmişdir. Elə və bu da ondan ibarət ki, əgər bir adam su tapa bilmirsə, elə təyəmmüm etsin və namazını qılsın, lakin namazın vaxtını keçirməsin. Lakin namazın vaxtını keçirməsin. Ona görə də bu söz ya bu rəy belə deyək ümumən müsəlmanların alimlərinin rəyinə müxalifdir. Yəni demək ki yəni su yoxdursa namazın vaxtı qoy çıxsın yəni namazın vaxtı çıxdıqdan sonra qılınar. Bu hökum məqbul bir hökum deyil. Və kimlərsə belə bir fətva vermişlərsə İslam alimlərindən, əlbəttə ki, onların sözü şazdır və məqbul deyildir, qəbul edilən deyildir. Və onu bu səbəbdən də Şeyxülislam burada belə deyir. Və bundan sonra müəllif sözünə davam edərək deyir ki, وَمَا أَعْلَمُ مَنْ يُوَافِقْ عَلَى ذَٰلِكَ اِلَّا بَعْدَ أَصْحَابِ الشَّافِيِ deyir, mən deyir, bu məsələdə onların burayına müvafiq olan hər hansı birilərini bilmirəm, tanımıram. Yalnız
Şafii məzhəbinin alimlərinin bəziləri belə bir rəy demişlər. Və mən qalə zəlikə fəhvə məhcucun bi icməil müslimin alə ənə mücərrədəl iştiqəl bi şərti lə yubihu təxiri sələt ən vaqti həl məxdudu şərə. Və sonra deyir ki, əgər deyir, belə bir şey demişlərsə, onların bu sözü və ya rəyi və ya fətvası müsəlmanların icması ilə məhcucdur. Yəni, rədd olunur. Çünki namazın vaxtı, yəni duxulul vaqt, elə bu nədir? Namazın şərtidir. Yəni, namazın şərtləri vardır. Və Allah-u Teala bəllidir ki, namazın vaxtlarını bəlli vaxtlarda vacib etmişdir. Necə Allah-u Teala Quran-ı Kerimdə deyir. Ki namaz bəlli vaxtlarda sizə vacib edildi. Elə ona görə də namazı o vaxt çərçivəsində, yəni namazın vaxtının daxil olduğundan çıxış vaxtına qədər qılmalısan və təxir eləməməlisən və ya qəzaya qoymamalısan. Çünki qəzaya qaldı artıq günah halına çevrilir və sahibi üçün vəid sabit olur. Aydındır, sahibi üçün vəid sabit olur. Ona görə də yəni şəriət namazların vaxtlarını bəlli bir vaxt çərçivəsində hüdudlandırıb, yəni məhdud edib. Yəni namazların var giriş vaxtı, var çıxış vaxtı. Bütün namazların, yəni vacib olan namazların, 5 vaxt namazların vacib olan vaxtları vardır. Və o çərçivədə namazlar qılınmalıdır. Və bundan sonra müəllif sözünə davam edərək deyir ki, fə innəhu ləv dəxələl vaqtu və əmkənəhu ən yatlubəl məə və huvə lə yəciduhu illə bədəl vaqti ləm yəcüz ləhu təxiru bi ittifaqil müslimin və inkənə müştəqilən bi şərti və kəzəlikəl uryanu ləv əmkənəhu ən yəsqəbə ilə qariyyətin li yəştəri ləhu minə səvbən və huvə lə yusəlli illə bədəl xurucil vaqti ləm yəcüz ləhu təxir bilə nizə. Bundan sonra müəllif sözünə davam edərək deyir ki, çünki əgər deyir, namazın vaxtı daxil olsa, hər hansı bir namazın vaxtı daxil olsa və o müəyyən bir şəxs, yəni olduğu məkanda su tələb edər, yəni su axtarar, elə, lakin onu tapmaz, su axtarar və tapmaz, yəni ulaşa bilməz suya. Yalnız o vaxta qədər ki, namazın vaxtı artıq çıxmaq üzrədir. Bu da caiz deyil, müsəlmanların ittifaqı ilə bu səbəbdən namazı təxir etmək, yəni təxirə salmaq. Müsəlmanların ittifaqı ilə bunun edilməsi caiz deyildir. Bu da nə demək? Yəni, əgər su tapılmırsa, o adam təyəmmüm etməlidir elə və namazı qılmalıdır. Yəni, illə ki, mən su tapa bilmədim və mən namazı təxirə salıram, gecikdirirəm, yəni, bu caiz deyil və müsəlmanların ittifaqı ilə caizdir. Yəni, bəllidir ki, ittifaq icmadan daha geniş bir məfhumdur. Bu da ona daxil, bu da ona dəlalət edir ki, yəni burada hətta
Nəinki haqq əhli olan, hətta bəzi batil əhli olan məzhəblər də bu görüşdədir. Bəzi batil əhli olan məzhəblər də bu görüşdədir və hətta yəni şərtdir ki, namaz vaxtında qılınsın. Aydan da şərtdir ki, çünki namaz vaxtında qılınmazsa qəzaya qalır və insan artıq nə olur? Uqubata daxil olur. Yəni vəid altına daxil olur. Yəni günahkar olur. İnsan artıq nə olur? Günahkar olur. Allahu Akbar. Və sonra nə deyir? Həmçinin o şəxs ki, məsələn, paltarı yoxdur, libası yoxdur. Yəni elə bir libası yoxdur ki, belə deyə də namazda örtülməsi vacib olan, övrət yerinin örtülməsi vacib olan yerləri örtsün, belə deyək. Ki bu namazda nədir? Çiyinlərdən kişilər üçün dizlərə qədərdir. Yəni bu hissə nə edilməlidir? Örtülməlidir. Qadınlarda da bütün bədən örtülməlidir. Yalnız biləyə qədər əllər, bir də üzlər, üz belə deyək. Açıq ola bilər, qalan yerlər örtülməlidir. Hə, əgər adamın belə deyək, övrət yerini örtməyə libası yoxdursa, o adam getməlidir evinə, nə bilim, bir dükana, nə bilim, bir yerə, bir şəxsin yanına, dostunun, nə bilim və s. Ondan bir, oradan bir libas almalıdır, paltar almalıdır. Ya dükandan, ya evdən, ya dostundan və o namazı qılmalıdır. Burada Şeyx Rüstəm deyir ki, yəni enməlidir, belə deyir, kəndə yəni getməlidir və oradan paltar almalıdır. Yəni para ilə paltar almalıdır. Bunu misal gətirir. Və namazı qılmalıdır. Və namazı qılmalıdır. Lakin onu təxir etməməlidir. Lakin onu təxirə salmamalıdır. Yəni elə etməlidir ki, və bunda da hətta ixtilaf belə yoxdur. Ki, yəni bu səbəbdən elə yəni namazı təxir edib, yəni vaxtı çıxmasına belə deyə də səbəbkar olmaq. Ki, bu məsələdə ixtilaf yoxdur. Yəni hamı bir rəydədir ki, namaz vaxtı çərçivəsində qılınmalıdır və əgər qılınmazsa, elə artıq nə olur? Günahkar olur və vəid altına girir. Yəni, günahkarlara şamil edilən hökm altına girir. Və bundan sonra müəllif sözünə davam edərək deyir ki, Vəl ummiyyu kəzəlik izə əmkənəhu təəllümü fatihəti və huvə lə yətəəlləmuhə həttə yaxrucəl vaqtu kənə aleyhi ən yüsəllifil vaqti. Həmçinin ümminin də hökmü bu cürdür. Ümmi kimdir? Savadsız, yəni yazı pozu bilməyən. Məsələn, adam İslama təzə gəlib, misal üçün bir bədəvidir, misal üçün, elə və ümmidir. Ümmi kim deməkdir? Ümmi, məsələn, yazı pozu bilməyən, yəni oxumağı bilməyən və s. Və yəni hətta namazın vaxtı çıxana qədər, yəni, hətta Fatihəni öyrənmə imkanı olmayan bir şəxs belə elə nə etməlidir? Nə etməlidir? Çalışmalıdır, onu öyrənsin və qılsın. Və hətta bunun üçün belə deyə də çaba göstərməlidir, səy göstərməlidir ki, o adam öyrənmək istədi, hətta öyrənməsə və ya ona nail olmasa belə
yenə də bunun üçün səy göstərməlidir ki, günahkarlardan olmasın və namazı o cür qılmalıdır. Hətta öyrənə bilməsə belə, hətta Fatihə surəsini oxuması da onun, necə deyirlər, boynundan düşmüş olur. Boynundan düşmüş olur, yəni onun yerinə zikir edə bilər. Fatihə surəsinin yerinə zikir, çünki bu Fatihəni oxumaq namazda nədir? Vacibdir. Lakin ümmi, əgər onu öyrənə bilmirsə, savadsızlığı səbəbindən və ya cahilliyi səbəbindən, o zaman bəlli bir şərtlər çərçivəsində o namazı qılır. Yəni, onun yerinə zikirlər edir, Fatihənin yerinə zikirlər edir və sonra, lakin namazı vaxtında qılır və bu da onun üçün ariz olan bir haldır və ya durumdur və onun üçün günahı yoxdur. Nə cür nə ki, dəst namaza ulaşa bilməyən təyəmmüm edir. Yəni, dəst namaza ulaşa bilməyən deyərkən, suya ulaşa bilməyən, yəni dəst namaz alması üçün suya ulaşa bilməyən təyəmmüm edir və namazını qılır. Və bu da onun üçün ariz olan bir durumdur. Yəni, başına gələn bir haldır. Eynən ümminin halı kimi. Lakin o, həmin şəxs çalışmalıdır ki, Fatihə surəsini öyrənsin və başqa surələri, misal üçün İxlas surəsini və s. ki, obri namazlarda artıq Fatihə surəsini və dediyim kiçik balaca surələri oxumalıdır. Öyrənməlidir və oxumalıdır. Və bundan sonra müəllif Şeyxülislam İbn-i Teymiyyə Hukmu Tarikus Salat adlı kitabda sözünə davam edərək deyir ki, və kəzəlikəl əcizu ən təəllüməl təkbir və təşəhud izədaqəl vaqtu sallə bi həsəbil imkəni və ləm yəntazir. Həmçinin aciz olan, yəni öyrənməkdən aciz olan birisi, yəni yaşlı qoca misal üçün birisi, hətta təkbirin ləfsini, yəni kəlməsini, yəni Allahu Əkbər kəlməsini və ya təşəhüdü belə öyrənməyə aciz olan birisi, o, yəni dar vaxt olmuş olsa belə imkan çərçivəsində o, həmin şəxs, o namazı qılmalıdır və gözləməsi icazəli deyildir ki, yəni mən gözləyim, hətta vaxtı təxir olun, yəni vaxtı keçsin, ondan sonra qılaram, yəni belə bir hal əsla və əsla, yəni İslam alimlərindən varid olmamışdır, hətta ona görə də baxmayaraq ki, Şeyxülislam dedi ki, bəzi Şafii məzhəb alimləri bunu demişlər, lakin bunu da onların deməsinə dedi ki, mən şək edirəm, yəni ki, belə bir söz deyiblər ya yox. Bu misallar elə onu göstərir ki, istər ümminin misalı və ya aciz olanın misalı onu göstərir ki, hətta ümmi və ya aciz olan, öyrənməyə aciz olan birisi namazı qılmalıdır və namazı təxirə salmamalıdır. Çünki namazın təxirə salınması həmin şəxsin günaha və vəyid altına girməsi deməkdir. Vəyid nədir? Artıq onun üçün cəza var. Vəyid tərk edilmiş olan bir əmr edilən əməl və ya əməl edilmiş olan bir haram. Əməl edildiyi zaman elə artıq vəyid altına daxil olur. Yəni, vəyidin altına daxil olur ki, yəni artıq günahkar olur. Yəni, əmr edən ediləni icra etmədiyinə görə və ya
tərk edilməli, tərk edilməsi əmr olunanı əməl etdiyinə görə, yəni günah etdiyinə görə, haram iş gördüyünə görə, bunları edən artıq vəid altına daxil olur. Yəni cəza altına daxil olur. Nə cür nə ki, misal üçün bir cinayət eləyən birisi, belə bir adam cinayət eləsə, nə olacaq? Belə həbs ediləcək və o, belə deyə, etdiyi cinayətin hesabını, necə deyirlər, soracaqlar və hesabını verəcək. Bu da eləncəyə nədir? Lakin bunun hesabı əlbəttə ki, qiyamət günüdür. Bunun hesabı, yəni əgər həmin bəndə, həmin şəxs tövbə etməsə, belə, və tövbə etməsə və Allahın huzuruna o cür gəlsə, o cür çıxsa, artıq nə olacaq? Artıq günahkarlardan olacaq. Ona görə də nəuzu billə, bax bunları etməmək üçün, vəid altına girməmək üçün namazları vaxtı-vaxtında icra etmək və haramlardan çəkinmək. Bunların edilməsi gərəkir. Sualları inşallah şəxsimə göndərin, inşallah sualları inşallah şəxsimə göndərin, inşallah ayrıca sonra başqa dərslərdə cavablandıracaq, yəni sual-cavab dərslərdə cavablandıracaq. Lakin bu dərs bəlli bir mövzudur, ona görə də başqa suallara cavab verilmir. Və bundan sonra müəllif sözünə davam edərək deyir ki, və kəzəlikəl mustahada ləv kənə dəmuhə yənqəti bədəl vaqti ləm yəcüz ləhə ən tuəxhira. Həmçinin istihada olan qadının da hükmü belədir. Yəni istihada olan qadın nədir? Yəni o qadın ki, misal üçün heyzdən kəsildi, lakin bəzi xəstəliklər səbəbindən, yəni də bəzi anlarda, belə deyək, davamlı olaraq deyil, qan gəlir. O zaman nə etməlidir? Qadın həmən yuyulmalı, əskisini təzələməli və həmən namazını qılmalıdır. Gözləmədən, fasilə vermədən. Və hətta əgər bəzi qadınlardan misal üçün çox istihadanın çox gələn halları olur müxtəlif səbəblərdən, hətta namazın daxilində gəlmiş olsa belə ona bir zərər verməz, davam edər və namazını tamamlayar. Bu da əlbəttə ki, bir asanlıqdır və ya yüngüllüydür və onun günahı onlardan qaldırılmışdır. Çünki özlərinin müdaxiləsi, yəni qarşısını almaq cəhətdən özlərinin müdaxiləsi qadınların olması mümkün deyil. Bu səbəbdən də Allah Subhanahu wa Taala onun günahını onlardan qaldırmışdır. Hətta eləncəyinə o namazı qılsalar belə günahkar olmazlar. Hətta belə qılmış olsalar belə günahkar olmazlar. Və sonra sözünə davam edərək deyir ki, Əs-sələtə li tusalli bi təharətin bədəl vaqti. Əgər, burada deməli söz, burada nədən gedir söhbət? Onu da demədim. Deməli, əgər qadının deməli, heyzinin kəsilməsi, heyzin qutarması, bitməsi namazın vaxtı çıxandan sonra olarsa həmin namazı qılmaz. Məsələn,
Bu nə demək? Misal üçün, deməli, bəlli olduğu kimi, sübh namazı təkdir, zöhr və əsr bir-birinə bağlıdır və məğrib də işa bir-birinə bağlıdır. Bu nə demək? Əgər bir qadın, misal üçün, zöhrün vaxtında təmiz olarsa və ya gün batana qədər təmiz olarsa, o zaman qüsül alıb zöhrü və əsri qılmalıdır. Və ya məğrib və işanın vaxtında gecənin son üçdə birinə qədər təmizlik ona gələrsə, qüsül alarsa, məğribi və işanı qılmalıdır. Lakin, tutaq ki, gün batdı, belə deyə də, zöhr və əsr namazının, tutaq ki, gün batdı, belə deyə də, zöhr və əsr namazının artıq, tutaq ki, gün batdı, belə deyə də, zöhr və əsr namazının artıq vaxtı, gün batdı, belə deyə də, zöhr və əsr namazının artıq vaxtı çıxdı və məğribin vaxtında o qadın təmizləndi də, belə deyək. Yəni, heys kəsildi. Hə, indi o zöhr və əsri qılmalıdır, cavab yox. Cavab yox. O qılmalıdır məğribi və işanı. Lakin, əgər gün batmazdan öncə, heyzdən kəsilsəydi və qüsul almış olsaydı, onun üzərinə vacib idi həmçinin zöhrü və əsri qılmağa gün batana qədər, yəni təmizlənməsi. Buna işarə edir Şeyxülislam. Lakin əgər namazın vaxtı çıxıbsa, artıq o namaz o qadının üzərinə vacib deyildir. Artıq o vaxt getdi, belə deyək. Lakin, sözünə sonra davam edir, bir də oxuyacağım əvvəl oxuduğumu. Əs-sələtə litusəlli bitaharətin bəğdəl vaqt. Lakin, namaz qılınır təharət ilə vaxtından sonra. Yəni, burada vaxtından sonra nə qəsd olunur? Yəni, zöhür və məğrib namazları. Yəni, baxmayaraq ki, zöhrün vaxtı çıxıb. Lakin o biyaq dediyim ki, zöhrlə əsr bir-birinə bağlıdır və məğrib də və işa bir-birinə bağlıdır. O, bundan gedir söhbət. Yəni, baxmayaraq ki, zöhrün vaxtı çıxıb, əgər əsrin vaxtında təmizlik o qadına gələrsə və təharət edərsə, yəni qüsul alarsa, o zöhrü də qılmalıdır. Həmçinin məğrib və işanın vaxtında olarsa, hətta işanın vaxtında olarsa, o həmçinin məğribi də qılmalıdır. Bax, bu cür hökum olduğu üçün hətta vaxtından sonra belə təmizlənsə, o namazı qılmalıdır. Lakin, əgər gün batandan sonra təmizlənibsə, kəsilibsə və təharət edibsə, yox, artıq o namazları, yəni zöhrü və əsri qılmaz. Yəni, hökmü o qadının üzərindən düşdü. Hökmü, o namazların hökmü o qadının üzərindən düşdü. Sonra deyir ki, Şeyxülislam, vaxtımız da daralır, bəl tusəlli fil vaqti bihəsbil imkən. Əksinə, namazı vaxtında qılar imkanı hesabı ilə. Yəni, əlində olan imkana dayanaraq, necə deyərlər. İmkanı olduğu qədər. Burada qalırıq. İnşallah axırıncı cümləni, axırıncı abzası gələn dərsdə bir də təfsilat ilə bəyan etməyə çalışacağım. Burada qalırıq. Müxtəsər bu qədər. Allah razı olsun dəstək verən qardaşlardan, bacılardan. Əssalamu aleykum və rahmatullahi və bərəkətuhu.